Qəza sektorunda Həmasın nəzarət etdiyi status quo uzun müddət davam edə bilməz. RTV-nin məlumatına görə bunu Birləşmiş Ştatların dövlət katibi Anthony Blinken deyib. O bildirib ki, hazırda regionun gələcəyi ilə bağlı çoxsaylı variantlar nəzərdən keçirilir. Blinken'in sözlərinə görə İsrail də Qəzzada idarə etməni özlərinə götürmək istəmir. Dövlət katibi onda deyib ki, ən optimal variant bölgənin effektiv idarə olunmasını təmin edəcək sistemin yaradılmasıdır. Bu mümkün olmadıqda isə region ölkələrinin razılaşdırdığı müvəqqəti mexanizmlər işə düşəcək. Statın sonu.